Salamlar hər kəsə. Bu ikinci çıxışımızdır. Bundan əvvəlki çıxışda 2300 yumurtadan 2150 dənə cücə almışıq. Aslan ustanın düzəltdiyi inkubatordur. O birisi inkubatora da bundan mən çıxışı almışam. İndi burada da maşallah cücələr çoxdur. İndi bunlar boşaldacaq, qalanlar rahat çıxa bilsinlər deyə. Bunda da eyni nəticəni gözləyirəm, hətta daha çox nəticə gözləyirəm inşallah. Dostlar, bu bizim ikinci inkubator boşaltmağımızı dünən gecə bir hissəni götürmüşük. Biraz yer boşalsın, orada rahat çıxa bilsinlər. İki dənə, birinci inkubatorumda çıxış eləmişəm, bunda dəqiqliklə sayı hələ deyə bilmirəm. Amma birinci inkubatorda 90-92% çıxış aldım Aslan Ustanın düzəltdiyi inkubatorda. Bunda ondan da daha yaxşı bir nəticə gözləyirəm inşallah. Cücələr hamısı normal şəkildə özləri sıxırlar, quruyurlar, şimdi boşalırlar geridən. Saxlayacaq. Bugün 20-ci günüdür. Sabah dərəf çıxış olacaq. Burada bu çıxışda 95%-in üstündə bir nəticə gözləyirəm. Onu da paylaşacağım sizlə.